və gələn ildə məcburi köçkünlər üçün yeni qəsəbələr salınacaq. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev bildirib ki, məcburi köçkünlərin yeni mənzillərə köçürülməsi davam edəcək. Möhtərəm cənab prezidentin tapşırıqlarına uyğun olaraq həm bu ilin sonuna qədər, həm də 2020-ci il üçün komitə tərəfindən lazım olan addımlar atılacaq və hansı rayonlarda, hansı qəsəbələr salınacaq, bunlar hamısı möhtərəm cənab prezidentə məruzə olunacaq və tapşırığın əsasında biz fəaliyyətimizi davam edəcəyik.